Ermənistanın sülh müqaviləsi layihəsi ilə bağlı Azərbaycanın təkliflərinə cavab verməsinin təqribən 2 ay yarım çəkməsi danışıqlar prosesini ciddi şəkildə yubadıb. Xarici İşlər Nazirliyinin açıqlamasında bildirilir ki, Azərbaycan sülh müqaviləsinin mümkün qədər tez tamamlanması üçün Ermənistanla iki tərəfli əsasda birbaşa danışıqlara hazırdır. Qarşılıqlı məqbul məkanın seçilməsi və ya dövlət sərhədində görüş barədə qərar verilməsi də daxil olmaqla sülh prosesinin davam etdirilməsinə görə iki ölkə məsuliyyət daşıyır. Azərbaycan suverenliyini tam təmin edib. Ermənistan silahlı qüvvələri ərazilərimizdən tam təmizlənib. Azərbaycan Ermənistanla sülh sazişinin imzalanması üçün heç bir maniyə görmür. Sülh müqaviləsi deyəndə Ermənistan hələ də regiondan kənara baxır. Həll isə məhz regiondadır. Prezidentin köməkçisi Hikmət Hacıyev bu barədə açıqlama verib. Bakıda Qərbi Azərbaycan icmasında qoşulmama hərəkatının qadın hüquqları üzrə konferansı baş tutub. Konferansda İSESKO-nun baş qərargahında Sosial və İnsan Elmləri üzrə Departamentinin direktoru Ramata Almami Mubaye və İSESKO-nun baş qərargahında Strategiya və Əməkdaşlıq Departamentinin eksperti Dinara Quliyeva ilə görüş keçirilib. Tədbir iştirakçılarına 200 il ərzində Qərbi Azərbaycanda soydaşlarımızın başlarına gələnlər, o cümlədən onların 4 dəfə doğma yurtlarından deportasiya edilmələri barədə məlumat verilib. Həmçinin ermənilər tərəfindən Qərbi Azərbaycanda 300-dən çox məscidin, 500-ə yaxın qəbristanlıq və ziyarətgahların dağıdıldığı, Göy məscidin isə başqa millətə məxsus olmasını təqdim etdikləri diqqətə çatdırılıb. İsveç hökuməti qeyri-düzgün həyat tərzi faktları aşkar edildiyi təqdirdə onların qarşısını ala bilmək məqsədi ilə yaşayış icazələri ilə bağlı araşdırmalara başlayıb. Hökumətin və ifrat sağçı İsveç Demokratları Partiyasının fikrincə, təkcə cinayət faktı yaşayış icazəsinin verilməsindən imtina edilməsinə və ya ləğv edilməsinə səbəb olmamalıdır. Normativlərə əsasən qeyri-düzgün həyat tərzinə müavinətlərlə bağlı saxtakarlıq edilməsi, demokratiyanı təhdid edən ifadələr işlədilməsi, cinayətkar və ya təcavüzkar şəbəkələrlə əməkdaşlıq halları aid edilir. Vətəndaşlıq məsələləri ilə bağlı araşdırma hesabatı 2024-cü ilin dekabrında ictimaiyyətə təqdim ediləcək. Dürüst həyat tərzi ilə bağlı tələblərin isə 2025-ci il yanvarın 15-dən sərtləşdiriləcəyi gözlənilir. Fələstin məsələsinin ədalətli siyasi həlli olmadan bölgəmizdə daimi sülhün və sabitliyin təsis edilməsi mümkün deyil. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Əlcəzair Prezidenti Əbdülməcid Tebbunla birgə mətbuat konferansı zamanı bildirib. O qeyd edib ki, 1967-ci ilin sərhədləri çərçivəsində paytaxtı Şərqi Qüds olan Fələstin dövlətinin yaradılması artıq qaçılmaz bir reallıqdır. Ərdoğan həmçinin girov düşən şəxslərin mübadiləsində ən qısa zamanda nəticə əldə ediləcəyinə ümid etdiyini vurğulayaraq, bu istiqamətdə danışıqların davam etdiyini də əlavə edib. Bayraktar TB3 8-ci uçuş testini uğurla başa vurub. Bu barədə Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraktar X sosial şəbəkəsində paylaşım edib. Bayraktar bildirib ki, TB3 və Qızıl Elma dünya döyüş tarixində inqilab eləyəcək. Uçuş sınaqları davam edən Bayraktar TB3-ü 2024-cü ildə xidmətə hazır vəziyyətə gətirəcək və ən qısa zamanda gəmimizə yerləşdirəcək deyə Səlcuq Bayraktar qeyd edib. Avropa İttifaqı ölkələri təşkilata üzv ölkələrdə akreditdə olunmuş rusiyalı diplomatların Şengen zonası daxilində hərəkət azadlığının məhdudlaşdırılması imkanını müzakirə edir. Bu barədə məlumatı Financial Times yayıb. Məlumata görə sözü gedən təklifin müzakirəsinə dair təşəbbüsü Çexiya irəli sürüb. Bildirilir ki, burada məqsəd casusluqla mübarizədir. Çin Xalq Bankı və Səudiyyə Ərəbistanı Mərkəzi Bank arasında valyuta mübadiləsi sazişi imzalanıb. Sinxua agentliyinin məlumatına görə müqavilənin həcmi 50 milyard yuan və ya 26 milyard rialdır. 3 il müddətində qüvvədə olacaq müqavilə tərəflərin qarşılıqlı razılığı ilə uzadıla bilər. Sazişin Çin və Səudiyyə Ərəbistanı arasında maliyyə əməkdaşlığının gücləndirilməsinə, iki ölkənin milli valyutalarının istifadəsinin genişləndirilməsinə və ticarət və investisiyaların asanlaşdırılmasına kömək edəcəyi gözlənilir. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 12-15 dərəcə isti olacaq. Bölgələrdə bəzi yerlərdə arabir yağıntılı, ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb rayonlarından başlayaraq yağıntılar səhər saatlarında tədricən kəsiləcək. Gün ərzində əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 5-9 dərəcə isti, gündüz 13-17 dərəcə isti olacaq.